yatıran, sizi zövqünüzü oxşayan hər nə varsa səhər tezdən təqdim edəcək və axşama doğru sizi müşahidə edəcək. Odur ki, bizimlə qalın. Axşama hələ xeyli var. Biz yenicə başlamışıq. Hamınıza uğurlu gün diləyirik. Biz proqramımızı davam edirik. Əslində elə tarixlər var ki, onları bir deyil, iki gün deyil, bir neçə gün ərzində qeyd etməyə dəyər və onlardan biri 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi günü və yeni ildir ki, bu haqda söhbət açdıq da hətta Ərəfəsində deyirlər ki, üzümüzə gələn bayramların mübarək. Daha sonrakı mərhələdə deyirlər ki, bayramınız mübarək. Sonra isə deyirlər ki, keçmiş bayramınız mübarək. Amma hər halda nə xoş ki, bu ovqat hələ də qəlbimizdə yaşanmaqda da arzu edirik ki, həmişə bayram əhval-ruhiyyəsində olasınız. Buna daha çox kim sevinir? Əlbəttə ki, bizim balaca dostlarımız. Körpə uşaqların təbəssümündə, sevincində bunları görmək, hiss etmək, xüsusilə də valideynlər daha çox bundan həzz alırlar. Əlbəttə ki, elə gələcəyimiz olan uşaqların təqdimatında bayramların keçirilməsi də böyük bir zövq bəxş edir insanlara. Məktəblər, təhsil ocaqları, elə qarşıdakı günlərdə çox gözəl bir bayram tədbirləri təşkil etdilər. Xırdalan qəsəbəsində də, xüsusilə orta məktəblərdə 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyli günü və Yeni il bayramı xüsusi bir şövqlə keçdi. Hazırda Xırdalan şəhərində gerçəkləşən bir məktəbdə bu bayram haqqında audiovizual formatda sizə görüntüləri və maraqlı məlumatları təqdim edirik. 31 dekabr Dünya Azərbaycanlıların Əmrəlik günü və Yeni il münasibəti ilə Abşeron rayonunda silsilə tədbirlərə start verilib. Rayon ərazisində yerləşən təhsil, səhiyyə, sənaye müəssisələrində dəyirmi masalar, müxtəlif müsabiqələr, bayram şənlikləri təşkil olunub. Bu cür tədbirlərdən biri Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdə keçirilib. Tədbiri giriş sözü ilə açan məktəbin direktoru Ədalət Cəmalova uşaqları Yeni il münasibəti ilə təbrik edib, ötən tədris ilinin məktəb üçün uğurlu olduğunu bildirən müəssisə rəhbəri Abşeron rayonunda təhsildə qazanılmış uğurlar barədə məlumat 31 dekabr Dünya Azərbaycanı Həmrəylik günü qeyd edirik. Bu, bizə Ulu Öndərimiz Heydər Əliyevin təşəbbüsü ilə yaradılan bir gündür. Bəli, biz çox sevinirik ki, multikultural bir ölkənin vətəndaşlarıyıq. 2017-ci ildə təhsildə olan uğurlarımız və 2018-ci ildə qarşıya qoyduğumuz vəzifələr bizi daha da yenidən ruhlandıracaq. Çıxış edənlər Dünya Azərbaycanlıların Əmrəylik gününün yaranma tarixindən və əhəmiyyətindən danışıblar. Həmçinin 2017-ci ilin Abşeron rayonu üçün də uğurlu olduğu diqqətə çatdırılıb. Qeyd edilib ki, yola saldığımız ildə rayonda infrastrukturun yenilənməsi, eyni zamanda təhsilin inkişafı istiqamətində mühüm işlər görülüb. Daha sonra şagirdlərin iştirakı ilə Xoş gəlmisən Yeni İl adlı tədbirə start verildi. Uşaqların Yeni İlə aid səsləndirdiyi şeir, mahnı və musiqilər alqışlarla qarşılandı. Şagirdlərin böyük həvəslə iştirak etdikləri şənlikdə müxtəlif yarışlar, müsabiqələr təşkil olundu.